Bir neçə gündür keçmiş müdafiə naziri Rəhim Qaziyev ətrafında bəzi problemlər yaşanır. Nə baş verir? Valla baş verən odur ki, bir dünya yaranışından beri olub. Həqiqəti heç kim sevmir. O atalar sözü var. Deyir ki, bu doğrular həqiqətdən həmişə acı olur. Acılar da haqlı və haqsız olanda ya haqlı olur acılar, ya haqsız olur. Bütün hallarda bunu yenmək çətindir. Rəhim Qaziyev bəzi çıxışlar oldu. O, əslində, biraz da xeyli əvvəldən vermiş müsahibələr vardı. Bu, prezidentin BMT-dəki çıxışına münasibət bildirdi. Sonra ümumiyyətlə ölkədə gedən proseslərlə bağlı bir şeylər dedi və görünür onunla bağlı idi. Həm də mən biraz ona biraz daha geniş baxmaq istəyirəm. Məsələn, Rəhim Qaziyevi tutaq ki, bunlar bu cürə davranmaqla həm də cəmiyyətə növbəti dəfə xof yaratmaq cəmiyyətdə. Tutaq ki, belə indi, belə deyək də, bildiyi bilmədiyin danışanları ki, digərlərinə dərs vermək üçün belə deyək. Amma bütün anlarda mən bu proseslərin daha çox hakimiyyətin istədiyindən daha çox Rəhim Qaziyevin xeyrinə işlədiyini düşünürəm. Nə mənada? Bunlar zaten adamı 20 ildir, 25 ildir gündəmdən düşməyə qoymurlar. Və bu da bütün anlarda Rəhim Qaziyevin hələ də var olmağının sübutudur. Rəhim Qaziyevin hələ də sözünün keçərli olmağının sübutudur. Rəhim Qaziyevin hələ də hər sözündən, hər hərəkətindən bəzi qüvvələrin tutaq ki, maraqlı-maraqlı diksinməyinin nəticəsidir. Hələ də Rəhim Qaziyevin ağzını yummaq cəhdi var. O da niyə yumurlar Rəhim Qaziyevin ağzını? Çünki Rəhim Qaziyev zamanında tutaq ki, tarixin o hərəkət dönəmindən üzvbəri. Vəzifədə olmuş, rəsmi vəzifə daşımış, dövlət ərkanında yer almış. Mənim hesabımca ən uğurlu kadrdır. Və 11 aya sığmayacaq qədər böyük işlər görüb adam zamanında. Ona görə də bunu sinirə bilmirlər. Çünki o zamandan bəri ölkədə əvvəl pul yox idi. Tutaq ki, cəbhə hökumət dövründə biraz qarma qarışıqlıq vardı, imperiya çökmüşdü, təzə bir sistem gəlirdi. Ağır idi işlər. Onlar da yəni böyük bir şeylər görə bilməzdilər o müddət ərzində. Amma Sərdar bəy, dünənləri Kanal 13-də Rasim Məmmədov adlı jurnalist Rəhim bəy haqqında bir açıqlama vermişdi. Açıqlamada da xoş sözlər deyildi, yəni təhqir edici məqamlar çox idi. Siz bir jurnalist kimi buna münasibətiniz necədir, mövqeyiniz? Birincisi, mən bilmirəm, ona kim jurnalist yazıb ki, kimdir o vaxşı? Adam, bu Kanal 13-ü də mən biraz anlayan bilirəm. Yəni, biraz o ciddi kanallar efirlərinə ciddi adamları çıxardarlar. Yəni, mən indi söhbət kimin daha çox tanınıb-tanınmaması məsələsi də deyil heç. Tutaq ki, ağzının danışığı bilən, nə dediyini anlaya bilən, cümlə qura bilən, Allahın cümləsini qura bilməyən adamı çıxardıblar efirə. Bunun işi gücü ömrü boyu. Mən indi dünən oturdum, biraz araşdırdım onu. Əvvəldən də bilirdim mən bunu. Bu bir QHT sədridir, bu jurnalist zat deyil. Bunun işi gücü nədir? Orada-burada gedib. Nə bilim, İlham Əliyev, Mehriban Əliyev, Cənab Prezidenti, ümumili lider, sırf yaltaqlanmaqla ailəsini saxlayan bir adamdır. Və bu yaxında da bilmirəm, yadınıza düşər yəqin. Bu bir dadla gündəmə gəlmişdi. Mən ümumiyyətlə kompromat adamı deyiləm deyə o şeyləri indi çox da deyiləmirəm. Amma o yadımdadır ki, bunun bacısı hansısa məktəbin direktoru idi. Və o kiməsə o jurnalistlərə demiş ki, bunun bacısı. Siz bilmirsiniz, deyil mən kimin bacısıyam, sizə belə olar, elə olar. Bu həmin adamdır. Bu kimə güvənir? Bu yaltaqlanır və elə bilir ki, bu ölkədə hər şey elə bilər. Rəhim Qaziyev haqqında danışmaq üçün adamın gərək haqqı olsun. Haqqı olmasa belə, heç olmasa adam danışa bilsin. Axı, bunun danışdığı nədir ki? Baxın, onun bir dənə cümlə qura bilmir. Bir cümləsi əməldə adamı təhqir edir. Danabaş, elə efirdən onu görsənən istənilən adam görəcək ki, Danabaş elə bunun özüdür. Adam Maif Qasımov görür. Hələ bu efirə tutaq ki, kameraya gözünlə baxa bilmir. Gözü bir dəfə onun kameraya düşmədi. Siz gedin açın, baxın. O qədər danışıb bir dəfə kameraya düşmək, o nə ilə bağlıdır? Bu adam əslində heç kimdir. Sadəcə bu hesab verir ki, burada indi axı Rəhim Qaziyevə söymək, Rəhim Qaziyevi təhqir eləmək, Rəhim Qaziyevi nə cürəsə tutaq ki, aşağılamaq heç kimə problem yaratmır. Və o fonda da bunlar indi öz ağıllarınca hakimiyyətə yaltaqlanırlar və oradan hesab verirlər ki, örək bunu çıxacaq. Mən bir elə belə da düşün deyirəm, bu dərs olsun deyirəm ki, bu cür adamlar unutmasınlar. Bu Heydər Əliyevin zamanında Azərbaycanda adına yasaq qoyulanda meydanda cəmi 70 adam olub. 71 hesabda olmadı. Onun biri də mən idim. Tutaq ki, o zaman bu adam harada olub? Məsələn, Heydər Əliyev, bax, belə Rəhim Qaziyev bu elədiyindən betər sördülər. Də ağzına gələn danışırdılar, bunun başını oynaşırdılar.
Bunların birinin ortaya çıxsın ki, bir cümlə ya yazısı var, ya bir mitingdə yumruq qaldırıb Heydər deyir. İndi Heydər çolmağa nə var, İlham çolmağa nə var? Və mənə dəhşətə gətirən odur ki, bax, mən deyirəm də, insan cavansan, biz biraz yaşımız səndən çoxdur. Və siz bunu biləsiniz. Gez ya tez, bu ölkədə mən həmən bu gədə-güdələrdən İlham Əliyevi qorumaq zorunda qalacaq. Bax, məni yandıran odur. İki üçün mən Heydər Əliyevin adına həyatımı riskə qoyub meydana çıxanda bu gədələr ya Ayaz Mütəllibovun, ya Yaqub Məmmədovun, ya nə bilim Elçi bəyin, İsa Qəmbərin ayağının altında toz üzləş görək burada nə mövqət tutacaq. Bu gün də həmin şeydir, bu İlham Əliyevə sevgi deyil, bu hakimiyyət dövlət, ümumiyyətcə dövlət anlayışı, bu nə bilir ki dövlət, kim dövə vabşi? Adam Kissinger deyil, adam Brzezinski deyil, adam, bu Kanal 13 bunu niyə efirə çıxardı? Həm Qaziyev haqqında danışan adam bayaq dedim, buna haqqı olacaq. Gəlsinlər, əgər bacarırlarsa, hakimiyyətdən bir adam tapıb danışsınlar. Gəlsinlər, Yaqub Məmmədovla danışsınlar. Bunu həm Qaziyevi, müdafiə naziri öz-özün olmayıb, bu göydən düşməyib oraya. Hakimi o postu da zəbt eləməyib. Bu, o zaman prezident olan, prezident vəzifəsini icra edən şəxsin sərəncamını, Yaqub Məmmədovun fərmanı nazir təyin olunub. Ya bu gün onu rağa qoymaq, buranı yana deyirəm, problem yaratmır. Amma mən bir şey deyim, Rəhim Qaziyev neyib? 11 ayda Rəhim Qaziyev çoxlarının, hətta dünyanın ən gəlişmiş sərkərdələrinin həsəd aparacağı işlər görür. Nədir bu? Ölkənin quş tüfəngi də yığılmışdı, ölkənin silahla doldurur. Qarabağın, indi deyirlər ki, Qarabağı verdi, Qeynurlu orada yazır, bu danışır. Qarabağı kim verir? Rəhim Qaziyev müdafiə naziri olanda Qarabağın 52% tam ermənidən təmizlənmişdi. Qarabağ bütün əraziləri istədik, istəmədik, biz oraya girə bilirdik. Biz ya qoşunla, ya dövlət xadir adamları gedə bilirdi, gələ bilirdi. Rəhim Qaziyev Müdafiə Nazirliyi vəzifəsindən gedəndə bizim ön cəbhənin deməli, xətti Stepanakertin, indiki Xankəndi, bizim Xankəndinin 7-8 kilometrliyində idi ön cəbhə. İndi hardadır? Və Rəhim Qaziyev gedəndən binən ki, bir addım qabağa gedilməyib. Və Rəhim Qaziyev, tutaq ki, o zaman, bax, bir şey də deyim sizə bu, çox hörmətli Arif Hacılı bir müsahibəsində demişdi ki, nə olsun ki, Rəhim Qaziyev müdafiə naziri olub. Döyüşən də cəbhəçi idi, əsgər də cəbhəçi idi, komandir də cəbhəçi idi. Əslində, Arif bəy düz deyir, nəyə düz deyir? O zaman hamı cəbhəçi idi. İndi necə ki, hamı ilhamçıdır, ha? Bax, indi. Kimi dindirirsən, hamı deyil, İlham Əliyev cənabı. O zaman hamı cəbhəçi idi. Kim səmmi idi, qeyri səmmi idi, hər şey. Ona görə kim döyüşəcəyik ki? Amma bir şey var, önəmli bir şey var. Rəhim Qaziyev müdafiə naziri vəzifəsindən getdi. Amma bu əsgərləri, bu komandirləri özündən aparmadı ki. O həmən əsgərlər, həmən komandirlər yenə var idi. Amma Rəhim Qaziyev gedəndən sonra bunlar nə bir addım qabağa gedə bildilər, istər o əvvəlki cəbhə hakimiyyət dövründə, istər sonrakı indiki bu bizim anlı şanlı bu böyük ordu, qüdrətli ordusu olan dövlətin vardı. Bunlar nəinki bir addım qabağa gedə bildilər. Əksinə, Qarabağın 52% da getdi, üstündə 6 rayonumuz da getdi və indiki bugün günü bugünə kimi də bunlar bir qum dənəsi ala bilməyiblər. Və hamı deyir ki, Rəhim Qaziyev müəllim idi, niyə nə hazır olurdu? Ya qardaşım, indi bu nazir vəzifəsi öncə siyasi vəzifədir. İkincisi, bunların hamı demək istəyir ki, gərək general olaydı. Ya olub bizdə generallar, Rəhim Qaziyevdən qabaq və sonra bir 8-10 nəfər general nazir olub. Və bu generalların bir cəciyinin bir qum dənəsini qoysunlar ki, bunu ermənilər alıblar. Və iş o adda gəlib ki, bunlar indi bu aralarda birisi neynirlər? Cocuq Mərcanlı adından bunlar az qala böyük qaydış qələb eləyirlər. Ya bir Cocuq Mərcanlı, bir balaca bir kətdir daha. Rəhim Qaziyev bu torpağın 52%-nə dolar. Yəni, adamın insafı vicdanı olar. Mən Rəhim Qaziyevin nə vəkili döyüləm, nə əmsə oğul döyüləm, nə... Mən sadəcə prosesə baxıram, Rəhim Qaziyevin nə eləyib, nə cür eləyib, ha? O zaman vəziyyət eləyib ki, baxın, Rəhim Qaziyev əslində 11 ay müddətində erməniləri sürətlə bizim torpaqlarını işğal etməyin qabağını aldı. Və bu 11 ayda nə baş verməliydi, mənim fikrimcə? Hakimiyyət dövlət bu yaranmış 11 ay fasilədən istifadə eləyib. Deməli, daha güclü, daha ciddi o hərbi məsələlərdə müəyyən addımlar atıb daha böyük uğurlar qazanmalıydı. Amma nə baş verdi? Baş verən nə oldu ki, istər Rəhim Qaziyevin cəbhəçi dostları, keçmiş silahdaşları, hakimiyyətdə olan, sonra da nikah hakimiyyət. O boyda uğurları nəyin bahasına olsun qaralama xəttini tutdular. Çünki Rəhim Qaziyevdən başqa görülmüş heç bir iş yoxdur. Nə iqtisadi sahədə, nə siyasi sahədə, nə tutaq ki, diplomatiya sahəsində, heç bir sahədə ötən 25 ildə əllə tutacaq bir uğur yoxdur. Amma Rəhim Qaziyev gerçək bu uğurları qazanmışdı. İndi doğru eləmişdi, yanlış eləmişdi, orada bəzən zorla olmuşdu, bəzən xoşuna olmuşdu, bəzən puluna alınmışdı, bəzən hərbi hissələrə hücumuna alınmışdı. Amma Rəhim Qaziyev bu şeyləri eləmişdi. Sərdar bəy, Rəhim bəyin
baş verən bu həbsi barədə belə deyək də, çox tez həbs olundu və çox tez də azad olundu. Ümumiyyətcə, hakimiyyət bəzən dövlət başçısına nəsə deyən insanları çox sərt cəzalandırır. Bunun tez həbsdən azad olunması nə ilə əlaqədar ola bilər? Sizcə, hər hansı bir danışıq ola bilərmi özü ilə həbsdə olduğu müddətdə? Valla, mən tanıdığım Rəhəm Qazıyı heç bir halda, yəni, təbii ki, bunlar gecə səhərə kimi, necə 3-5 gün, mən bilirəm, mən özüm də yolu keçmiş adamam. Bu rəislər ondan sonra nazorlarına tutmuş, hamısı gecə gündüz Rəhəm Qazıyı ilə nə isə söhbət eləməyə çağırır. Yəni, danışıq, amma Rəhəm Qazıyı verir, hər hansı formada, bu tutaq ki, separat danışıqlara filan, yəni, ağlı kəsməyəcək, yəni, belə qorxu altında, şantaj altında. Rəhəm Qazıyev belə biri deyil. Zatən olsaydı, bu zamanında çox olub bu şeylə. Rəhəm Qazıyev təkliflər də olub, filan da olub. Rəhəm Qazıyev əslində, bugünkü o ən yeni tarixin fenomen adamlarından biridir. Ha, bunun indi, kim mən o fikirdə deyiləm ki, Rəhəm Qazıyev tənqid eləmək olmazdır. Amma haqla, ədalətlə düşünmək və biraz da, necə deyim, adamı incitmədən, adamı xətrinə dəymədən, şəxsiyyətinə toxunmadan, tənqil filan da olar, Rəhəm Qazıyev Allah deyil, Peyğəmbər deyil. Amma bütün hallarda o danışıq deyilsin, Rəhəm Qazıyev özünün ağlı kəsməyən səviyyədə kimsələ danışıqlara gedəcək biri deyil. O baxımdan mən düşünmürəm orada danışıq filan olsun. Hər halda hakimiyyətdə də indi yeksins deyil və Rəhəm Qazıyevin bu qədər asanlıqla çıxa bilməyi həbsdən, o da ayrı bir məsələ ilə bağlıdır məncə. Hakimiyyət özü yeksins deyil və hakimiyyətin içində çox tez başa düşdülər ki, bu, bir tərəfdən Rəhəm Qazıyev böyüdür, bir tərəfdən hakimiyyətin özünə qarşı xeyli əlavə problemə gəlir. Sərdar bəy, bəzi fikirlər də irəli sürülür ki, güya hakimiyyət daxili savaşın arasında Rəhəm Qazıyev hansısa klan, belə deyək də, hansısa klanın üstünə, belə deyək, hücum elətdir, mən verdirir. Yox, söhbətdə var, mən də duyuram onları, amma biz nə tərdi? Orada biriləri fikirləşir ki, yəqin Rəhəm Qazıyevi o tərəf danışdırır. Öbürlər də fikirləşir, yəqin o tərəfdən. Və bu toqquşmadan çağan ildirimlər sağda solda bizi vurur. Yəni, anlata bildim mi? O toqquşma var hakimiyyətin içində, bunu hər kəs bu indi gizli deyil. Siz təsəvvür edin ki, nə baş verir? Bu günləri sosial şəbəkələrdə İlham Əliyevlə Mehriban Əliyevlə qoşa şəkillərini verirlər, namizəd, prezidentliyə namizəd kimi. Və oradan da faizlər çıxır və baxırsan ki, 81%-dən tutaq ki, Mehriban xanım öndədir. Və mən bayaq dedim, bu İlham Heydər, İlham Əliyev, cənab prezident deyən adamlar, dünənə kimi İlham Əliyevin ayaqqabısının altında yatan kişilər bugün düşünmədən Mehriban xanımın cinahına keçirlər və İlham Əliyevi sanki oyundan kənardan qoyurlar. Adam hələ ayaqdadır, prezidentdir. Yəni, o baxımdan demək istədiyim odur ki, bunların məqsədi İlham Əliyev, Mehriban Əliyev, Heydər Əliyev, yəni bu sevgi filan deyil. Bunların məqsədi kim şanslıdırsa onun yanında olub, öz yaşamını təmin eləməkdir. O baxımdan təsəvvür edir ki, necə ola bilər ki, tutaq ki, orada gözəl bayramının şəkli olsa, orada tutaq ki, namizəd kimi deyirəm, Lalə Şövkətin şəkli olsa, qadın olaraq, mən bunu biraz anlayaram. Amma bunlar çox tərbiyyəsizlik təmdə, bu ər-arvadın arasına bunlar öz dadlarınla, nağıllarınla intriqa səpirlər. Mən hesab edirəm ki, bunun özlərinin Mehriban xanımında, İlham Əliyevində xəbəri olmadan bu şeylər baş verə bilməz. Bu ölkənin reallıqları onu qəbul etmir. Bu, mən hesab edirəm ki, bu da bunların bilgisi daxilindədir. Bütün hallarda ya böyük, ya balaca çapda oyunlar oynanır və bu oyunların nəticə hər halda mən yaxşı bir şey görmürəm. Ölkəni idarə etməsində, ölkənin siyasi, tutaq ki, avhavanın yaranmasında, ölkədə bu medianın bağlı problemlərdə, ondan sonra hər şeydə o qədər ciddi problemlər var ki, bunlar gec-tez öz fəsadlarını verəcək. Və mən hesab edirəm ki, bugünkü o Rəhəm Qazıyevə qarşı hücumlarda bizim özümüzlə də bağlı, tutaq ki, biraz qabaq əvəz Zeynallı ilə, sonra sabah bir gün hələ bayramlar qutarsın bilmək olmaz, mənim başıma nə gələcək, sənin başına nə gələcək. Yəni, bu bir planlaşdırmayan bir situasiya düşmüşük. O baxımdan da mən nə bilim valla, yəni mən doğru bulmuram. Rəhəm Qazıyev kim sənə danışığa getməz? Getməz. İkinci, bu cürə bu hakimiyyət daxili davalar bu dövləti yaxşı yerlərə aparıb çıxartmayacaq. Və üçüncüsü, biz doğrudan da bugün həmrəylik günüdür, mən həm də hamını təbrik edirlər. Doğrudan ciddi mənada o siyasi ayrıntılar ola bilir, siyasi baxışlarda fərq edir. Amma hamının məramı və məqsədi milli həmrəyliyə, milli birliyə və milli dövlətçiliyin ətrafında hər şeyin cərəyə etməsən ayrı ola bilməsək, mən hələ illər bundan önce yazmışam. Azərbaycanın iki yolu qalır. Bu siyasət Azərbaycanı ya işğala aparır, təkrar işğala,
ya da ümumiyyətlə xəritədən silinməyə aparır. Çünki bu anlaqsız bir siyasətlə ölkə yaşaya bilməz, dövlət o davamlılığını və varisliyini qoruya bilməz. O baxımdan mənim fikrim belədir ki, bugün gələcək ki, biz ən azı işğalla ona görə razılaşacağıq ki, razılaşmaq zorunda qalacaq ki, şərti də olsa sərhədlərimiz olsun, bəlkə bir 100 ildən sonra yenə azad ola bildik. Yəni bu siyasətin nəticəsi, mən belə baxıram, indi tutaq ki, o Rasim Məmmədov çox nikbindir, belə dövlətçilikdə də o hesab edir ki, Azərbaycanda İslam oyunlarının keçirilməyi böyük uğurdur. Dünyada heç kim keçirəmir, formulanı heç kim keçirəmir, təkcə biz keçirə bilirik. Yəni, Azərbaycan hökuməti, dövləti və Azərbaycanın hakimiyyəti həm də ona görə, bax, bu indiki duruma gəlib çıxıb ki, bax, bu Rasim Məmmədov kimi gedə güdələr, burada yön verici, ön verici, önə çıxan və yaltaqlanmaqla hamını yenmək iddiasında olan adamlardır. Əslində, bunlar İlham Əliyevin özünün yaxşı bir sözü vardı. Bu iki eşyənin arpasını bölə bilməyən adamlar nə qədər ki, hakimiyyətin ideologiyasının önündə duracaqlar və o ideologiyanın təbliğatçısı olacaqlar, o zaman bizim gəldiyimiz yer hələ biraz da mən hesab edirəm ki, yaxşıdır, daha ağır olmalıdır və bizi qarşıda daha ağır imtihanlar gözləyəcək.